Salamlar. Bu videoda MHEM riyaziyyat test bankından kvadrat köklər bölməsinə aid test 13-də verilmiş sualların izahına baxacağıq. Test 13-də 1-ci sualımız belədir. Verilmiş ifadəni sadələşdirməlik. İlk öncə kəsrin surətindən başlayaq. Kəsrin surətində verilən ifadədə surətə də bir kəsr var. Həmin kəsri ortaq məxrəcə gətirsək, kök altda x kvadrat - y kvadratında deməli x kvadrat - y kvadratından x üstə gəl, kök altında x kvadrat - y kvadrat alırıq. Sonra məxrəcdəkin də ortaq məxrəcə gətirib bölmə olduğu üçün tərsinə çevirsək, deməli kök altında x - y y üstə gəl, deməli kök altında x - y-ni kök altında x - y-ə vuranda əlbəttə ki kvadratı verir və x - y qalır. Burda x, y-lər islah olacaq. Sonra buraq, deməli məxrəcdə verilən kəsri də tərsinə çevirəcək. Deməli böyük kəsrin məxrəcində verilən ifadənin surətində deməli y x - kök altı x² - y² yazılacaq. Məxrəcdə y² vurulsun kök altı x / y + 1 / x² - xy = İndi burada ə, deməli görürük ki, birinci kəsrin surəti ilə üçüncü kəsrin surəti kvadratlar fərqi verir bizə. Onlara kvadratlar fərqi tətbiq etsək, deməli alarıq x-in kvadratı x kvadrat - kök altında x kvadrat - y kvadratın da kvadratı el özünü verir. Yəni x kvadrat + y kvadrat işarə dəyişir qabaqdan çıxma olduğu üçün, burada artıq x kvadratlar islah olur. Sonra davamında nə qalırsa yazırıq. Deməli ə həmin bu ifadəni vurmalıyıq kök altında x - y-ə sonra məxrəcdə kök altında x kvadrat - y kvadratını açırıq kök altında x - y vurulsun kök altında x + y vuraq bir dənə x qalıb ikinci kəsrdən vuraq y kvadrat vurulsun kök altında x / y burada da əlbəttə ixtisar olunanlar var x ortaq vuruq çıxardaq. Deməli bərabər yazaq. İxtisarlar burada gedir. Ə, deməli sonra ə, burada deməli kök altda x + y-i kök altda x + y-a vuranda elə x + y verir. x qalır, x / y qalır. Və surətdə y kvadrat qalmışdı, məxrəcdə də bir dənə y kvadrat var. Onlar da bir-birindən ixtisar gedir. üstəgəl x vurulsun x - y-də 1 bərabər qoyaq. İndi ortaq məxrəcə gətirə bilərik bundan sonra. Deməli x vur x - y x + y. Deməli ortaq məxrəcimiz bunların hasilidir. Birincinin surətində yazılacaq x - y, ikincinin surətini olacaq x + y. Bərabərdir y-lər islah olur. 2x bölünsün. Deməli x - y vurulsun deməli x + y x-lər də burada islah olur, ixtisar gedir 2 bölünsün x2 - y2 qalır. Deməli birinci sualda olur cavabımız A variantı. Keçək test 13-də ikinci suala. İkinci sualda b-nin verilmiş qiymətini biz ifadədə yerinə qoyub ifadənin qiymətini hesablamalıyıq. Ancaq ilk öncə ifadəni sadələşdirək. Deməli 3 b sürətdə qalsın. Məxrəcdə b+1-i 3-cü dərəcədən kök altında b+1 olan kökün altına salsaq, 3-cü dərəcədən b+1-in kubu vurulsun b+1 b+1 üstdə 4 verir. Vuraq. Deməli kök altında 3-cü dərəcədən kök altında 3 ortaq məxrəcə gətiririk. B kvadratında 9 B kvadrat + 18B + 9 = Deməli, birinci verilən kökü biz elə 6-cı dərəcədən kökün altında yaza bilərik. Çünki 1 kvadrat bir də kub kökün altında durubdu. 2-ni 3-ə vurandı, deməli 6 verir. B + 1-in qüvvətində 4 qalsın. 3 vurulsun, b-ni də biz kub kökünün altına salsaq, deməli 3-cü dərəcədən kökünün altına salanda 3 kubla yüksəldəcək. Deməli 27b^3. Vuraq. Deməli digər tərəfdə sadələşdirək. Kök altında deməli 3-cü dərəcədən kök altında 3-də b kvadratı məxrəcə düşür, b kvadratı. 9-u ortaq vuruq çıxartsaq, əlbəttə ki, orada qalır b kvadrat üstə 2b üstə gəl, 1. O da b üstə 1-in kvadratıdır. İz, ə, i̇kinci verilən böyük kökü də 6-cı dərəcədən kökün altında yazsaq, deməli 6-cı dərəcədən 27b üstü 3 bölünsün b üstə gəl, 1 üstü 4 vuraq edən 9-u kvadratı yüksəltməli. Dərəcəsi 3 olduğu üçün içərədəki ifadəni birbaşa kvadratı yüksəldirik. Kvadratı yüksəltdikdə 9-un kvadratı 81, b/1-in kvadratının kvadratı b/1^4, kök altı üçün kvadratı 3, b kvadratının da kvadratı b^4 verir. Sonra indi burada ə, ixtisar olunanlar var. b/1^4-lər ixtisar gedir b kubunla b üstü 4-dən bir ixtisar gedir. 27-ni 3-ə bölsək 9 verir. Deməli bərabərdir 6-cı dərəcədən 9 vurax 81 9 üstü 3 deməkdir. 9 üstü 3-ü də 3 üstü 2-nin qüvvətində 3 kimi yaza bilərik. Deməli bölək b. Bölək bdirsə onda məxrəcə də yazmalıyam. Yaxşı b-də 1 yazaq. 1 bölək b yazaq kəsrin kəsrinin çarxında, kökün altında. 6. Deməli 3 üstdə 6 vurulsun 1 bölünsün b-nin qiyməti 64-dür. Deməli 6-cı dərəcədən 3 üstdə 6 bölünsün 2 üstdə 6 burdan da artıq 6-lar gedir köklə. Deməli 3 bölünsün 2 cavab verir 1.5. 2-ci sualda cavabımız olacaq e variantı. Keçək növbəti 3-cü suala. sağ tərəfə yenə silək. 3-cü sualda deyir, verilmiş ifadəni sadələşdirin. İlk öncə belə eləyək. Bizə verilən bu ifadədə 8x-i surətdə saxlayaq. Deməli bu surətdəki ifadəni məxrəcə düşürək. Yəni yazaq x Gəl, kök x/ çıxaq, bölünsün, dörd, doğrusu, dörd, çıxaq, bölünsün, kök altında x2 - 1 / 4 ^ 4 - 1 / kök altında x + kök altında x2 - 1 in kvadratı. Məxrəcə düşürdük və bərabər qoyub hesablaq. 8x / indi deməli məxrəcləri ayırsaq, məxrəcləri ayırsaq. Yəni yazsaq ki x üstəgəl kök altda x kvadrat - 1-in kvadratında deməli x üstəgəl kök altda x kvadrat - 1-in üstündə 4 - 1 bölünsün x üstəgəl kök altda x kvadrat - 1-in deməli kvadratı aha bərabərdir. Burdan görük ki, surət qalır yenə. 1-ci kəsirdə ixtisar gedir. Deməli və ə, x üstə gəl, kök altında x kvadrat - 1-in kvadratı qalır - 1 bölünsün x üstə gəl, kök altında x kvadrat - 1-in kvadratı a = indi ə, ikinci kəsrin surət və məxrəcini qoşmasına vurub məxrəci irrasionaldan azad edək. Deməli ə, yazırıq 8x bölünsün 1-inci olduğu kimi qalsın. Yəni x üstə gəl, kök altda x kvadrat - 1 olduğu kimi qalsın. Çıx qoşmasına vursaq, deməli x - x - deməli kök altda x kvadrat - 1-in kvadratına vururuq. Kvadratına vurub onda x üstə gəl, kök altda x kvadrat - 1-in kvadratı vurulsun x - kök altda x kvadrat - 1-in kvadrat. Deməli surət və məxrəcin məxrəcin qoşmasına vurduq. Məxrəc bizə ə, kvadratlar fərqi verir. Yəni mötərizədə yazırıq x kvadrat - x kvadrat + 1-in kvadratı. Burada artıq x kvadratlar islah olur, 1-in kvadratı ilə 1 deməkdir. Deməli məxrəcidən alınırsa onu sadəcə yazacağıq. Məxrəc istə deməli burada alınacaq. Deməli ə, 8x bölünsün Yəni biraz sağ tərəfdən yazaq. 8x bölünsün. Deməli x plus kök altında x kvadrat - 1-in kvadratı çıx deməli x minus kök altında x kvadrat - 1-in kvadratı. İndi bunda deməli 8x qalsın. kvadratlar fərqi də tətbiq eləyə bilərik, kvadratlar fərqi ilə atsa bilərik. Birinci ilə ikincini ilk öncə Ə, toplaya bilərik. Deməli, ə, toplasaq bizə verəcək x üstəgəl kök altında x kvadrat - 1 üstəgəl deməli ə, x minus kök altında x kvadrat - 1. Deməli, buraq buraq indi çıxmalıyıq. x üstəgəl deməli kök altında x kvadrat - 1 çıxax x üstəgəl deməli kök altda ə, x kvadrat çıxax 1 aha deməli bir dəfə həmin bu ifadələri birinə a kvadrat, birinə də b kvadrat kimi baxdıq. Yəni a üstəgəl b kimi, bir də a - b kimi açdıq. İndi sadələşdirək görək nə olacaq. Deməli burada ə, köklər islah olur, sadəcə x qalır. 8x bölünsün 2x vurulsun. Digər tərəfdə də x-lər islah olur. Deməli 2 kök altında x kvadrat - 1 qalır. Deməli x e, burdan da deməli 8x-nə aşağıdakı 4x gedir 2 qalır. Deməli 2 bölünsün kök altında x kvadrat - 1 ifadəsini alırıq. Yəni baxaq görə bu ifadə harda var idi? 3-cü sualda. Deməli aldığımız ifadə E bəndində var. E, keçək növbəti sualımıza. 4-cü sual. sağ tərəfi siləy 4-cü sağda. Deməli x-ın verilmiş qiymətini biz yerinə qoyub hesablamalıyıq həmin ifadədə. Yerinə qoyub hesablaya bilərik. Gəlin qoyaq, hesablayaq. Deməli 1 - ax yazıbdı 1 - a-nı biz x-ə vursaq əlbəttə ki a-lar ixtisar getsə sadəcə qalacaq kök altında Deməli kök altında a 2 - qoyuda b, b. a-lar getdi aha İndi 1 üstə gəl yazırıq e, eyni həmin ifadəni sadə üstəgəllə yazırıq 2a - b bölünsün b. Aha. Deməli biz x-in qiymətini a-ya vurduq. Ə, a da 1-lə a ixtisar getdi deyə sadəcə kökdə 2a - b bölünsün b qaldı. Onu surətdə də məxrəcdə də yazdık. Bura. İndi kökünün altında deməli kökün altında biz b-yə vurmalıyıq. b-yə də vursaq Birinci sürətdə 1/ bir bu dəfə həmin ifadəni b-yə vuraanda burada kök altında b var deyə deməli b ilə kök altında b ixtisar gedir. Sürətdə kök altında b qalır. Onu da biz onda yaza bilərik. a da kök altında b-ni də içəri vursaq deməli 2ab - b kvadrat. Aha. Məxrəcdə də 1 - a da kök altında 2ab - b kvadrat vurduq. bərabərdir. Aha. İndi birinci kəsrin surət və məxrəcinə ortaq e, surət surətdəki və məxrəcdəki ifadələri ortaq məxrəcə gətirsək, kök altda b - kök altda 2a - b və kök altda b e, ++ kök altda 2a - b alırıq. Aha. E, kök altda b-lər də hər ikisində məxrəcdə olduğu üçün ixtisar gedəcək, onları yazmağa ehtiyac yoxdur. Kökün daxilində də həmin işi görəcək. A-lar yenə ortaq məxrəclər, həm surətdə, həm məxrəcdə olduğu üçün ixtisar gedib, sadəcə a üstəgəl kök altda 2ab - b kvadrat bölünsün a - kök altda 2ab - b kvadrat qalır. Bərabər qoyaq. Aha. Sonra ə, deməli nəyə? İndi ə, məxrəci və ə, surəti qoşmasına vuraq. Məxəb birinci kəsirdə məsurət və məxrəci qoşmasına vura bilərik. Qoşmaya vursaq, deməli bizə verəcək birinciyini əvvəldən yazaq, bərabərdir. Kök altda b + kök altda 2a - b-ni vururuq kök altda b - kök altda 2a - b-yə. Aha, surəti həm ifadənin kvadratı olur, kök altda b - kök altda 2ab - b-nin kvadratı. Məxrəc bizə verəcək b - 2a + b. Bir sözlə 2b - a ifadəsini alırıq məxrəcdə. Sonra vuraq. Bəs kökün daxilində nə edəcək? Kökün daxilində həmin şeyi görə bilərik. Yenə deməli məxrəcin surət və məxrəcin qoşmasına vura bilərik. Deməli a - kök altda 2ab - b kvadratını vururuq a + kök altında 2ab - b kvadratının surətdə də eyni ifadə olduğu üçün əlbəttə ki kvadratı olacaq. a + kök altında 2ab - b kvadratının kvadratı bərabərdir. Deməli, birinci dən dedik ki, bizdə nə qaldı? Məxrəcdə 2 * b - a qalıb. Surətdə də əgər kvadrata yüksəldib açsaq b - Deməli 2ab + b b - 2a Burada 2a, ab yox, 2a olmalıdı. On, onu b-ni artıq yazmışıq, onu düzəldək. Hə. Deməli b - 2a, deməli ə, b üstəgəl 1-incinin kvadratı b, 2-incinin kvadratı b üstəgəl 2a - b kinjinın kvadratını yazdıq 2a - b, aha. İndi hasilləri və kimiisini yazaq. 2 kök altında 2 kök altında b-nin kök altında 2a - b-yə vurduqda bir kökün altına yazma olar. Yəni 2ab - b, b kvadrat kimi yazmaq olar kökün altında. Vuraq. Kökün altında o birində məxrəcdə birinciyin kvadratı a kvadratdır - 2ab üstəgəl b kvadrat şəklində çıxır. Surətdən də deməli kökü elə məxrəcə də yazaq təkcə çünki surət kvadrat olduğu üçün surətdən özü çıxacaq. Birincinə elə kökün altında yazaq. Aha, surətdə kökdən elə olduğu kimi çıxır. a + kök altda 2ab - b kvadrat = Burdan b-lər getdi. 2-ni ortaq vuruq çıxarsaq qalır a - kök altında 2ab - b kvadrat. Deməli, ikincinin surətində də a üstəgəl kök altında 2ab - b kvadrat var idi. Məxrəcdə deməli 2 vursun b - a vura a - b-nin kvadratıdır, ancaq burada bizə əvvəlcə şərt verilibdi. Deməli, şərtimizdə b a-dan böy olduğu üçün biz əlbəttə ki kvadrat kökün daxilindən a - b-nin kvadratını mənfiyə vurmaqla, yəni b - a olaraq çıxartmalıyıq. Yəni bu ikinci kökün daxilindən. Sonra davam edək. Bərabərdir. İndi surət kvadratlar fərqi verir. 2 vurulsun. Deməli a2 - 2ab + b2. Məxrəc oldu 2 vurulsun b - a-nın kvadratı. Deməli 2 vurulsun mötərizədə a minus b-nin kvadratı 2 vurulsun b minus a-nın kvadratı alınır. Burada da əlbəttə ki, cüt dərəcəli mötərizədə çıxma zamanı biz hədlərin yerini dəyişə bildiyimiz üçün elə bir ixtisar gedəcək və cavabda 1 qalacaq. Deməli 4-cü sualda cavabımız olur deməli 1, yəni D variantı. Keçək növbəti suala, 5-ci sual. 5-də. 5-də deməli yenə ə, bizə ifadə verib, həmin ifadəni sadələşdirib a-nın, b-nin qiymətlərini yerinə qoymaq lazımdır. İlk öncə gəlin kəsrin sürətinə baxaq. Kəsrin sürətində a^4-ü a kvadratının kvadratı kimi baxa bilərik və digər ik digər 3 həddən mənfi qabağa çıxartsaq a^2 + 2ab/b kvadratı olacaq. Onu da a-b-nin kvadratı kimi baxsaq kvadratlar fərqi tətbiq etmək mümkündür. Məxrəcdə də ilk öncə ortaq məxrəcə gətirərik. Deməli 1 üstəgəl a kvadratından kök altında a kvadratında a kvadrat üstəgəl deməli b a üstəgəl b a üstəgəl b sonra vuraq deməli a - kök altında a üstəgəl b bərabərdir. Sonra tək kvadratlar fərqi tətbiq edək. a kvadrat - a deməli üstə gəl b, bir dəfə də, də a kvadrat üstə gəl a - b. Məxrəcdə deməli a kvadrat kökdən a kimi çıxsa, ortaq məxrəci də gətirsək, a da a üstə gəl kök altında a üstə gəl b yazırıq və eyni zamanda burada a - kök altında a üstə gəl b ifadəsi də var bərabər qoyaq. Bu hələ ki surətdir. Deməli, böyük kəsrin surətini biz hələ ki sadələşdirmişik. Məxrəcə ilə dəyməmişik. Deməli, a kvadrat - a / b vurulsun a kvadrat / a / b. A surətə qalxır. Məxrəcdə kvadratlar fərqi alınıbdır. Bu gördüyümüz ifadə iki dənəsinə kvadratlar fərqi verir bizə. Deməli, a kvadrat - a - b. a kvadrat - a - b Ha. Ha, hə, burada deməli plus olmalı idi. Bunu da düzəldək. Deməli onda belə olacaq. Deməli bura üstə gəl qoyaq, digər ikisinə çıxaq qoyaq. Çünki əvvəldə a + a kvadrat üstə gəl 2ab üstə gəl b kvadrat yazmışdıq. Deməli artıq burada görürük ki ən e, ifadələrimiz var, həmin ifadələr. İxtisar gedəcək. Aha, ifadələr ixtisar getdi və nəticədə qaldı a kvadrat üstəgəl a üstəgəl b vurulsun a-ya. Bu aldıq sürətdən. Yəni bu ifadə alınmışdı sürətdən. Gəlin məxrəcə görək, məxrəcdə nə edirik? Məxrəci aşağıda yazacağam. Deməli Ə, məxrəcdə ilk 2 həddən a kvadratın ə, ilk 2 həddən a kvadratın çıxarda bilərik. a + 1 qalar. Digərindən də deməli a b-ni ortaq vuruq çıxartsaq 1 üstəgəl a qalacaq. Deməli ə, a kvadrat - b kvadrat üstəgəl b bölünsün a - b bərabərdir. Deməli a kvadrat üstəgəl a + 1 ortaq vuruq çıxartdıq çıxardandan sonra orada a a kvadrat üstəgəl ab qalıbdı. Bu ikisindən də a-nı da çıxartmaq mümkündür. Onda da birbaşa yazaq deməli a üstəgəl 1 vurulsun a vurulsun a plus b. Məxrəcdə deməli a - b, a plus b kvadratlar fərqi ilə açdıq. a plus b-lər getdi üstəgəl b bölünsün a - b bərabər ortaq məxrəcdədirlər a - b-dən a kvadrat üstə gəl a üstə gəl b indi e, deməli aldığımız bu sonuncu ifadələri biri sürətin e, deməli ifadəsi də bir də məxrəcin bir-birinə bölməliyik. Yəni a kvadrat üstə gəl a üstə gəl e, deməli b vurulsun a-nı bu sürətdən aldığımız ifadəni bölsək məxrəcdən aldığımız ifadəyə tərsinə vuracağıq. Vuraq deməli a kvadrat üstə gəl a üstə gəl b-də a - b. Bunlar bir-biri ilə e, deməli ixtisar getdi. a vursun a - b qaldı. a-nın b-nin qiymətlərini yerinə qoyaq. Deməli 8 * 8 - 6. 8 * 2 cavab verir 16 C variantı. Keçəy növbəti sualımıza. 6-cı sual. 6-cı sualda 1-ci verilən ifadəni kökün altına sala bilərik. Deməli kvadratı yüksəldib kökün altına sala bilərik. Kvadratla yüksəldisək deməli yazmalıyıq kök altında 4-cü dərəcədən x üsəgəl kök altında 2 - x kvadratının kvadratı. Elə kvadratı yüksəltdib açaq, bərabər qoyaq. Deməli kökün altında 4-cü dərəcədən x kvadrat 1-incinin kvadratı üsəgəl ikincinin kvadratı 2 iki - x kvadrat üstəgəl birinci ilə ikincinin hasili və iki misli vur kök altında 4-cü dərəcədən 1 - x vursun kök altında 2 - x kvadrat deməli vuraq 4-cü dərəcədən kök altında 8 bölünsün kök altında 1 - x kvadrat bərabər qoyaq Deməli bu içəridəki ifadəni sadələşdirsək x kvadratlar islah olur. Kök altında 4-cü dərəcədən 2-ni də ortaq vuruq kimi qarşıya çıxartsaq 1 - 1/x deməli kök altında 2 - x kvadrat alınacaq və həmin ifadədən də biz artıq kök altında 4-cü dərəcədən 2-ni ayırsaq Kök dördüncü 4. dərəcədən 1 de gel x vurulsun 2 minus x kvadrat. E, digər kökümüz də 4. dərəcədən olduğu üçün bir kökün altında yazarıq 1 minus x vurulsun kök altda x minus 2 minus x kvadrat. Buraq kök altda 4. dərəcədən 8. Kök altda 1 minus x kvadrat bərabərdir. E, deməli, artıq görür ki, burada içerideki ifadeler kvadratlar fərqi verir bizə. Kök altında 2-ni də kök altında 8-ə vursaq 4-cü dərəcədəndir. 4-cü dərəcədən kök altında 16 verir. Bura kök altında 4-cü dərəcədən 1-in kvadratı 1 - x kvadrat vurulsun 2 - x kvadrat. Aha. Kök altında 1 - x kvadrat = kök altında 4-cü dərəcədən 16-dan 2 çıxır. Məxrəcdə kök altında 1 - x kvadrat qalsın. E, Surətdə də deməli biz alırıq nə? Surətdəki ifadə olur e, kök altında 1 - 2x kvadrat üstəgəl x üstü 4. Həmin ifadə e, deməli 2 vurax kök altında 1 - x kvadratının kvadratıdır. E, deməli onda 4-cü dərəcədən 4-cü dərəcədən olduğu üçün sürətdəki ifadəmiz 4 ilə 2-dən ixtisar gedir, sadəcə kvadrat kökün altında qalır. 2 kök altında 1 - x² bölünsün kök altında 1 - x². Onlar da bir-birinə ixtisar gedir və cavabda 2 qalacaq. Deməli 6-cı sualda olur cavab 2, yəni B variantı. Keçəy növbəti sualımıza 7-ci 7-ci sualımız deməli test 12-də 8-ci sualla eyni sualdır. Həllini, izahını vermişəm orada. Test 12-də 8. Ordan baxa bilərsiz. 8-ci sualdan biz davam edək. 8-də deməli e n-in neçə tam qiymətində verilmiş ifadənin mənası var. İlk öncə baxırıq kökün dərəcəsinə görə kökün dərəcəsi cüt dərəcəli bir cüt ədəddir. Cüt dərəcəli bir kökdür. Ona görə də kökün altında verilən 9^8n - n^2 ifadəsi 0-dan böyük bərabər, yəni mənfi olmayan ədəd olmalıdır. İlk öncə bərabərsizliyin hər, hər tərəfini mənfiyə vurub həll edək. Deməli, vuruqlara ayırsaq, ə, deməli -9, müsbət 1 yazmalıyıq, kiçik bərabər 0. Köklərimiz -1 Müsbət 9 hər kəsə həmin aralığa daxildir. 9-dan sağda bir qiymət verək, müsbət, mənfi, müsbət. Deməli, onda belə olur. Deməli, kiçik bərabər 0 olan -1-dən 9 intervalıdır. Ancaq burada 2n kökün dərəcəsi olduğu üçün biz bilirik ki, kökün dərəcəsi mütləq natural ədəd olmalıdır. Özü də ən kiçik 2-dən başlayır. Deməli n-ə biz ancaq-ancaq 1 ancaq natural qiymətini və birdən sonraki 9-a qədər olan bütün qiymətləri verə bilərik. Deməli ə, belə çıxır ki, onda n-in 9 ə, tam qiymətində verilmiş ifadənin mənası var. Deməli 8-ci sualda olacaq cavabımız C variantı. Keçək növbəti sualımıza, 9-cu sual. Sağ tərəfi ə, deməli silək 9-da. Yenə eyni sualdır. N-in neçə tam qiymətində verilmiş ifadənin mənası var? E, gəlin ilk öncə biz e, kökün dərəcəsinin nə tək, nə də cüt ədəd olduğunu bilmirik. Sadəcə olaraq kökün e, dərəcəsi üzərindən birinci işləyə bilərik. E, deməli e, 20 bölünsün 20 - n bölünsün n - 2-ni biz yaza bilərik 2 - n üstə 18 bölünsün n - 2. Deməli, məxrəcləri ayırsaq n - 2-də 2n 2 - n üstə gəl 18 bölünsün n - 2 bərabərdir. Onda bel olacaq 18 bölünsün n - 2 - 1. Deməli, sadələşdirdik. 18 bölünsün n - 2 - 1 almışıq. İndi biz ə, çalışırıq ki, n-ə elə, elə qiymətlər seçib verək ki, verilən ə, deməli kəsrimiz əlbəttə ki, natural ədəd olsun. Deməli, n-ə indi qiymətlər verək ə, və özə n-in burada verilən ifadə ən ən, ən kiçik qiyməti 2 ola bilər. Ha, deməli, verilən ifadəyə ən kiçik qiymət 2 verə bilərir. Yaxşı, n-ə n-2-yə deməli verək ə, Müsbət ədədlər mənfi versə albetdə ki cavab da mənfi verəcək. N-2 18-i bölənləri olsa 1, 2, 3, sonra 6, 9 və 18 ədədlərini verə bilərik N-2-yə. N-2-yə 18 1-dən 18-ə qədər bu 6 də nə ədəddən təq ki 1 qiymətini versək 18-i bir e, deməli N-in də qiymətlərini tapaq ilk öncə N-ə onda verməliyik 3 alt alta yazaq. N olmalıdı 3, 2 versək 4, 5, 8, 11 və 20. Aha. Deməli 3, 4, 5, 8, 11 və 20. Aha. İndi bu qiymətlərdən N-ə tutaq n-2-yə bir qiymətini versək, 18-i 1-ə bölərik. 18, böləri. 18-dən 18 1 çıxarıq 17 ola bilər. Deməli bir qiymət hələ ki ola bilər. Sonra iki qiymətini versək n-2 2dirsə 18-i 2-yə bölsək 9, 9-dan e, 1 çıxanda 7 verir ola bilər. 3 versək 18-i 3-ə bölürük 6, 6-dan 1 çıxırıq 5 ola bilər. 6 verəndə 18-i deməli bölürük deməli 6-ya 3, 3-dən 1 çıxırıq 2 ola bilər. 9 vəsə 18-i 9-a bölürük 2, 2-dən 1 çıxanda 1 eləyir. Ancaq kökün dərəcəsi ən kiçik dedik 2 ola bilər. 18-i 18-ə böləndə 1 verir, 1-dən 1 çıxanda da 0 verir. Deməli 9 da olmaz, 18-ə belə çıxır ki, n-ə 11, 20 qiymətlərini verə bilmərik. Sadəcə 3, 4, 5, 8 qalır. İndi bu qiymətlərdə biz həm də yoxlamalıyıq ki, kökün, eee, deməli, e, dərəcəsi cüt ədəd olanda kökün altındakı ədəd də müsbət olmalıdır. İndi gəlin görək hamısını ödəyirmi? Deməli, birinci n-ə 3 qiymətini versək kökün dərəcəsi nə olar? Deməli, e, 20-dən 3 çıxdıq 17, 3-dən 2 çıxdıq 1, 17. Deməli, tək dərəcədəndir. Tək dərəcədəcək kökün altında müsbət və mənfi olmasının bizim üçün əhəmiyyəti olmaz. Deməli, Yəni onda belə yazaq. Deməli kökün dərəcəsi yazaq. Kökün dərəcə e, dərəcəsi. Deməli nə e, biz 3 qiymətini verəndə 17 aldıq. Aha. Nə 4 qiymətini versə 20-dən 4 çıxdıq. 16. 16-nı bölürük 2-yə. E, deməli 20-dən 4 16 16-nı da e, deməli 2-yə bölsək 8 verir a dərəcəmiz 8 oldu. İndi dərəcə 8 də bəs kökün altı necə ədəddir? Onu da yoxlamalıyıq. Deməli, 4 versək 12, 12-də 18, deməli 30, 30-dan da 16 çıxanda müsbət verir. Deməli 4 verə bilərik, çünki cüt dərəcə olsa da kökün altı yenə müsbət ədəd. Deməli bu qiymətləri hələ ki biz verə bilərik nə qiymətlər olaraq. Sonuncu n-ə 5 qiymətini versək 20-dən 5 çıxdıq 15, 5-dən 2 çıxdıq 3. 15-i də deməli 3-ə böləndə cavab verəcək 5. Deməli dərəcə 5 oldu. Dərəcə 5dirsə heç yoxlamağa ehtiyac yoxdur. Kökün altına tək dərəcədən kökün altına istənilən ədəd dura bilər. Sonuncu 8 qiymətini yoxlayaq. 3-ü deməli 20-dən 8 çıxdıq 12, 8-dən 2 çıxdıq 6. 12-ni deməli 6-ya böldük, n oldu 2. Deməli n-ə dərəcə oldu 2. Deməli e n-ə 8 qiymətini versək dərəcə oldu 2. İndi baxaq görək kökün altı müsbət olar mı? Deməli e n-in yerinə 8 qoyuruq. 3 * 8 = 24. 24-ün üstünə 24, 24-ün üstünə 18 gəlib 64 çıxanda deməli 24 18 42, 42-dən də 64 çıxanda -22 verir. 0-dan kiçik olar. Deməli e n-ə Biz 8 qiymətini verəndə kvadrat kök alınır, ancaq kvadrat kökün altında qiymət mənfi olur. Demək ki, biz n-ə 8 qiymətini verə bilməyəcəyik. Ona görə də deməli ə, bizim sadəcə olaraq 3 dənə qiymətimiz var. n-ə 3, 4 və 5 qiymətlərini verə bilərik. Sualda sayını istəyir. Ona görə cavabımız olacaq A variantı. 3 tam qiymətində. Keçəy növbəti 10-cu suala. 10-cu sual. X 0-dan kiçik olduqda verilmiş ifadəni sadələşdirin. İlk öncə kəsrin surətində verilmiş ifadələri ortaq məxrəcə gətirək. Deməli x + kök altda x2 - y2 / x - kök altda x2 - y2 surətdə olacaq x - kök altda x kvadrat - y kvadratının kvadratı - x + kök altda x kvadrat - y kvadratının kvadratı. Deməli, hələ ki surətdəki ifadəni sadələşdirə görə nə alınır? Məxrəc olur kvadratlar fərqi x kvadrat - x kvadrat / y kvadrat. Surətdə də deməli kvadrata yüksəltdib açı da bilərik və yax da deməli ə, kvadratlar fərqi düsturundan da. Gəlin elə kvadratlar fərqi düsturundan yazaq. x - kök altında x kvadrat - y kvadrat. Bir dəfə üstə gəlirik. x + gəl, kök altında x kvadrat - y kvadratın bir dəfədə də həmin ifadələri çıxacağıq. Deməli x - kök altında x kvadrat - y kvadrat - x - kök altında x kvadrat - y kvadrat. Aha. Burda deməli ə, İxtisar gedənlər var, ə, islah olanlar var. Deməli, bunlar islah oldu. Burda x-lər islah oldu. Bərabərdi, deməli nə qaldı? 1-dən qalıb 2x, o 1-dən qalır. Ə, deməli, mənfini qabağa versək 2 kök altında x kvadrat - y kvadrat məxrəcdə qalıb y kvadrat. Bu ə, deməli bizdə sürətdə olan ifadədir. İndi məxrəcdəki ifadəyə bölürüksə tərsinə çevirib vururuq. 9y kvadratı məxrəcdə yazacağıq 2. Oradan x kvadratını çıxardacağıq. Sadəcə x mənfi olduğu üçün modulda çıxardırıb x e, çıxdı kök altda. E, deməli x kvadrat minus y kvadrat qaldı. Bərabərdir. Deməli burdan y kvadratlar getdi. E, modulda xımız dairə mənfi isə bərabərdir. Deməli burada olacaq -2x x burdan kiçik olduğu üçün onlar da bir-birindən ixtisar getsə, burdan köklər də ixtisar gedir. Deməli, sadəcə qalır 18. Başqa qalan yoxdur. Elə hamsi ixtisar gedir, sadəcə 18 qalır. 2 qalıb burada, bir dənə 9 qalır. Bir-birinə vuranda cavab verir 18. 10-cu sualda cavabımız olur müsbət 18 B variantı. Keçək deməli növbəti 11-ci suala. 11-ci sualda deməli biz 4y-i 2 kök altda y kimi yazıb kvadratlar fərqi düsturu ilə aça bilərik. Deməli yazsaq ki 2 kök altda y-in kvadratı, kvadratlar fərqi düsturunu tətbiq etsək kök altda x + kök altda y - 2 kök altda deməli y bir dəfədə kök altda x + kök altda y + 2 kök altda y yazırıq. Bu sürətdəki ifadədir. Məxrəcdə də ortaq məxrəcə gətirsə x - y qrulsun bölünsün bölünsün. Deməli kök altda x y-də kök altda x + 3 kök altda y bölək Yenə ortaq məxrəcə gətiririk. kök altda x y də kök altda y gəl, kök x + kök altda x. Surətdə də deməli surətdəki ifadə kök altda x + 3 kök altda y-nin cəminin kvadratıdır. Bərabərdir. Deməli sadələşdirsək kök altda x - kök altda y vuraq kök altda x + 3 kök altda y deməli surətdə alınır. Məxrəcdə də bel x - y qalsın. Deməli, kök altında xy deməli, tərsinə çeviririk. Tərsinə çevirsək, deməli, onda bel olacaq. Kök altında x üstə gəl kök altında 3 kök altında y. Sonra bölək, bölməni də vurmaya çevirək. Deməli, ya da hələ ki bölməklə qalsın. kök altta x y vurulsun kök altta x üstte gel 3 kök altta y kvadratı məxracda kök altta x üstte gel kök altta y beraber koyaq indi aldığımız ifadeleri biraz daha sadeleştirerek kök altta x minus kök altta y kök altta x üstte gel 3 kök altta y bu ifade surete kalsa kvadratı olur kök altda xy vurulsun x - y məxrəcində. İndi digər kəsri bölmə olduğu üçün tərsinə çevirə bilərik. kök altda x + kök altda y kök altda xy deməli vuraq kök altda xy vuraq. Deməli ə, x kök altda deməli kök altda x + 3 kök altda y-nin kvadratı bərabər qoyaq. Buradan artıq iqtisar gedənlər var, onları iqtisar apararaq. Deməli, kvadratlar getdi. Sonra kök altında x - kök altında y-lə də kök altında x + kök altında y-ni bir-birinə vuranda x - y verir, kvadratlar fərqinə. Demək ki, o da məxrəcdəki ilə gedirsə, sadəcə 1 bölünsün kök altında xy-nin kvadratı qalır, o da 1 bölünsün xy deməkdir. Deməli 11-də olacaq cavabımız A variantı. Keçəy növbəti 12-ci suala. 12-də. 12-ci sualda ilk öncə bizə verilən 1-ci kəsrdə ortaq vuruqlar varsa onları mötərizə xaricinə çıxartmalıyıq. Bunun üçün onların hər birini ə deməli 4-cü dərəcəli köklər olduğu üçün elə 4-cü dərəcədən köklərin altına salacam. Deməli kök altında 4-cü dərəcədən 2 qalır. Vuraq kök altında ə deməli 4-cü dərəcədən x üstdü 8 - kök altında 4-cü dərəcədən 2 üstdü 4 vuraq kök altında 4-cü dərəcədən x kvadrat. Hələ ki birinci kəsri yazıram. Yenə məxrəcdə də 4-cü dərəcədən köklərin altına salsaq, kök altında 4-cü dərəcədən 2-nin kvadratı vuraq kök altında 4-cü dərəcədən, deməli x kökün altına girsə x³ olur. 4-cü dərəcədən yüksəldəndə x üstü 6 olmalıdır. Kvadratla vur yüksəldiririk. Deməli çıxaq kök altında 4-cü dərəcədən 2⁴ 2³ 2 üstdü 3, 8-i 2 üstdü 3 yazırıq. Vuraq kök altda 4-cü dərəcədən x üstdü 4 bərabərdir. İndi hələ ki birinci bu ifadədən ortaq vuruqları qarşıya çıxardaq. Birincidən deməli ortaq vuruq deməli 4-cü dərəcədən 2, 2-lərdən 4-cü dərəcədən kök altda 2 çıxır surətdə. X-lərdən də 4-cü dərəcədən kök altda x kvadrat çıxdı. Qalan deməli kök altda 4-cü dərəcədən x üstdü 6 saq kök altında deməli 4-cü dərəcədən 2 üstü 3. Deməli qalan budur hələ ki. sürətdə. Məxrəcdə də yenə 4-cü dərəcədən 2 üstü 2 çıxdı. Kök altında 4-cü dərəcədən x üstü 4 çıxdı. Qaldı deməli kök altında deməli 4-cü dərəcədən x üstü 2 - kök altında 4-cü dərəcədən 2 elə 2-nin özü. Aha bərabərdir. İndi bu ifadədə bir az sadələşdirmə aparaq. Deməli, burada məxrəçlə məxrəcdəki surətdəki vuruqlardan ixtisar gedir. Deməli, 2-lərdən 4-cü dərəcədən 2 qalır. X-lərdən də 4-cü dərəcədən x üstdə 2 qalır. Onday ilə kvadrat kökün altında x yaza bilərik. Yəni birbaşa kvadrat kökün altında x yazaq. köklü x. Aha. E, surətdəki ifadəyə biz kublar fərqi düsturunu tətbiq eləyə bilərik. Surətdəki ifadəyə kublar fərqini tətbiq etmək olar. Deməli, e, kublar fərqi ilə atsək kök altında 4-cü dərəcədən x kvadrat - kök altında 4-cü dərəcədən 2. Birincinin kvadratı bizə verəcək, elə x. Sonra ikincinin kvadratı bizə verir kök altında 2. 1-ci ilə 2-ciyin hasilində yazaq. üstə gəl kök altda 4-cü dərəcədən 2x kvadrat. Məxrəcdə də deməli var idi. Deməli kök altda 4-cü dərəcədən 2 vurub kök altda x vurulsun. kök altda 4-cü dərəcədən x kvadrat minus kök altda 2. Həmin ifadələr bizdə ixtisar gedir. Deməli bu iki ifadə bir-birindən ixtisar gedəcək. və İndi artıq ikincini yaza bilərik. Digər kökümüzü gəlin kənarda sadələşdirək, sonra yazaq. Bu həmin ifadəni ortaq məxrəcə gətirsək, həmin bu ifadəni olacaq x kök altında 2 birinci ilə vuruq kök altında 2-yə 2 üstəgəl x-ə vururuq x kvadrat üstəgəl deməli 2 kök altında 2x Aha. Deməli 2 üstəgəl x kvadrat üstəgəl 2 kök altı 2x. İndi bu deməli əlbəttə kökün altındadır. Həmin ifadədə həmin ifadənin də surəti məxrəcinə yaza bilər. Elə 4-cü dərəcədən 2 vuraq kök altı x yazmaq olar. Surətdəki ifadədə deməli kök altı 2 üstəgəl x-in kvadratıdır. Elə-belə də yazmaq olar. Onda ə, deməli kökdən çıxartsaq, məxrəci onsuz da kökdən çıxarıb yazmışıq. Sadə qalıb surətdəki ifadə. Orada da kvadratla kök gedir və nə qalırsa yazıram. Deməli bərabərdir. Məxrəcimiz kök altı 2, 4-cü dərəcədən 2 vurulsun kök altı x-dir. Burda da deməli ikinci ifadənin də məxrəcini biz artıq qir versəyisə almışıq 4-cü dərəcədən 2 vurulsun kök altı x. Onda da bir sürətdə olan ifadələri bir yaza bilər. Yəni x də gəl kök altı 2 üstə gəl x e, deməli x e, kök altında x kök altında x burax. Deməli e, kök altında 4-cü dərəcədən 2 sonra üstə gəl e, amma arada çıxmadı. Hə, arada çıxıq işarəsi. Vuranda çıxacaq. Deməli çıxıq. Bu sürətdə aldığımız ifadəni çıxırıq. Yəni kök altda 2 üstə gəl x bölünsün kök altda 4-cü dərəcənin 2 vurulsun x almışıq. Həmin ifadəni biz e, çıxırıq. Burada yazacağıq. Deməli çıxaq kök altda 2 - x, aha. Burdan görük ki x-lər islah olur, kök altdakilər islah olur və qaldı kök altda x vurulsun kök altda 4-cü dərəcədən 2 bölünsün kök altda 4-cü dərəcədən 2 vurulsun kök altda x. Bunlar da bir-birindən bölünür və cavab 1 verir. Deməli, 12-ci sualı yazdıq, 12-də cavabımız olacaq, 1 D variantında var. Keçək indi 13-ə. 13-cü sualda bizə verilən iki ifadənin cəmini sadələşdirməliyik. İlk öncə birinci ifadəni sadələşdirək. Birinci ifadədə deməli a - b-nin birini ortaq vuruq kimi qarşıya çıxartsaq, deməli qalacaq a - b bölünsün kök altında a / kök altında b-nin kvadratı + 1 məxrəcdə də a + b ifadəsi var, onlar ixtisar gedir və ortaq məxrəcə gətirə bilərik. Əlbəttə ki, kvadratı yüksəldəndən sonra deməli a / b / 2 kök altında ab Deməli yazırıq a - b / a / b + 2 kök altında ab. Burda b-lər islah olur və qalır 2 a + 2 kök altında ab / a / b + 2 kök altında ab. Surətdə deməli 2 kök altında a-nı ortaq vuruq çıxarsaq kök altında kök altında b qalacaq. 2 deməli kök altında a-nı ortaq vuruq çıxartdıq. Kök altda a/ gəl, kök altda b qaldı. Məxrəcdə kök altda a + kök altda b-nin kvadratıdır. Burdan deməli kök altda a/ gəl, b ilə məxrəcdəki kök altda a + kök altda b-dən biri gedir. Qalır sadəcə 2 kök altda a bölünsün kök altda a * kök altda b. İndi digərinə baxaq. Digərində də deməli indi ikinci ifadəni burada cəmdə yazıram. Demə aldığım bu birinci ifadədən alınan ifadənin üzərinə ikincini gəl gəlirəm. 2. İki. Deməli, ə, a kök altında b - b kök altında a / b kök altında b. Məxrəci atsax, deməli məxrəci yazarıq kök altında a kubu / kök altında b kubu. O da bizə verəcək. Deməli kök altında a / kök altında b vursun a birinciyin kvadratı a - kök altda ab / ikinciyin kvadratı b. İndi ortaq məxrəcə gətirə bilərik. Ortaq məxrəcə gətirsək ortaq məxrəcə gətirək. Deməli kök altda a / kök altda b a - kök altda ab / b. Deməli 2-ni vururam v ifadə vuracağı 2 a kök altda a sonra çıxaq 2 a kök altda b və üstəgəl 2 b kök altda a digərinin surətli olduğu kimi yazıram üstəgəl 2 a kök altda b - 2 b kök altda a / 2 b kök altda b baxaq görə islah olanlar varmı 2 a kök altda b-lər islah olur 2b kök altda alar, islah olur və qalır 2 a-nı kökün altına salsan a³ + 2 kök altda b³, məxrəc də bizə onsuzdakı kök altda a³ deməli ıı, kök altda a³ + kök altda b³-un açılışı idi. 2-ni ortaq vuruq çıxardırıb kök altda a³ / kök altda b³ bölünsün kök altında a kubu üstə kök altında b kubu. Onlar deməli e, ixtisar gedir və cavabımız qalacaq 2 13-də a variantı. Keçək növbəti 14-cu suala. 14-də. 14-də yenə e, ortaq məxrəcə gətirmək lazımdır ilk öncə surəti bərabər qoyaq. Deməli x vuraq, lap burada yaza bilərik əslində. x vuraq, deməli kök altı x üsgə 4-dən kök altı x üsgə 4 üsgə 2. Məxrəcdə də deməli ifadəmiz var. Əmin ifadəni olduğu kimi saxlayaq. Deməli x vur olsun 2 üsgə kök altı x üsgə 4 Məxrəcdə deməli qalır kök altda x üstə 4 vurulsun 2 - kök altda x üstə 4 üstə deməli kök altda x üstə 4 üstə 4 bölünsün kök altda x üstə 4 bərabər qoyaq. Birinci kəsrin surətini də məxrəcini də məxrəcin qoşmasına vura bilərik. Yəni söhbət burada ikinci ifadədən gedir vursaq deməli məxrəcdə alacağıq kök altdan x üstdə 4 vurulsun qoşmasına vuranda a kvadratı - b kvadratına gəldiyi üçün elə birbaşa 2 in kvadratı - x - 4 yaza bilərik. Surətdə amma qoşma toplama ilə olduğu üçün surətdəki ifadənin kvadratı qalır. Deməli x üstdə 4-ün kvadratı üsgel kök altında x üsgel 4, altı, 4 də kök altında x üsgel 4də 4 bərabər qoyaq. Deməli məxrəcdə burdakı 4 ilə 4 gedir. X ilə də x bölünsə sadəcə qalır kök altında x üsgel 4də mənfi də amma qabağında var. Mənfinə nəzər alaq. Surətdə kvadratı yüksəldib aça bilərik. Birincinin kvadratı deməli verir bizə 4 Stəgəl. Mənfini də kəsrin sürətində verək, kəsrin sürətində yazaq, mənfiə vuraq, mənfi -4. Deməli, mənfi x - 4, yenə yəni, 1-in kvadratı x idi. 2-nin kvadratı 4 idi. Qabana mənfi qoyub -4. 2-nin kvadratı x/4 idi. Mənfiə vurduq mənfi -x mənfi - 4. 1-in və 2-nin hasili 4 kök altında yazmaydıq, mənfi -4 kök altında x/4 yazırıq. Sonra deməli, ədədli qiymətlərindən də ortaq məxrəcə gətirsək, kök 6 üstəgəl deməli bir-birinə vuranda x üstəgəl 4 verir. Sonra üstəgəl 4 bərabərdir. Burada artıq islah olanlar var. Mənfi -4 mənfi -4 müsbət 4-lərlə gedir, -x-lə də x gedir. Qalır -4 kök altda x üstəgəl 4 bölünsün kök altda x üstəgəl 4. Onlar da ixtisar gedir və cavab qalır -4. 14-də alırıq cavab E variantı. 15-ə keçək. 15-də 15-də verilən ifadənin hər tərəfini kvadratata yüksəldildə görənilir. Deməli bərabərdir e, kök altından 4-cü dərəcədən aşağıdan yazacağam sıxsın deyə. Deməli kök altda 4-cü dərəcədən 27 + kökün altında kök altda 3 - 1 birinciyin kvadratı e, + ikinciyin kvadratı kök altda 4-cü dərəcədən 27 - kök altda kök altda 3 - 1 ikinciyin də kvadratını yazdıq. İndi 1-in ikinciyin hasili və kimiisi. Deməli çıxaq 2 kökün altında. Bu e, ifadələrin hasilləri yazılmalıdır. Bu ifadələrin də hasilləri biri toplama, biri çıxma ilə olduğu üçün əlbəttə ki kvadratlar fərqi verir. Onu uzunuzadı yazmaq ehtiyacı yoxdur. Yəni birbaşa yaza bilərik. Kök altında deməli 4-cü dərəcədən 27-nin kvadratı çıxaq e, deməli bizə verilən kök altında 3 - 1-in kvadratı bərabər qoyaq. Bu hələ ki deməli sürətdəki ifadə idi. Deməli məxrəcdə olduğu kimi saxlayaq hələ ki. Məxrəc qalır deməli kök altdan. Deməli onu da kvadratə yüksəltmişik. Deməli olur kök altda 27, 4-cü dərəcədən çıxaq. Deməli, kök altında 2 kök altında 3 üstdə 1. Aha. Bərabərdir. Deməli, kök altında 27-ləri toplayacaq 2 kök altında 4-cü dərəcədən 27. Burdakı köklər əks işarəli də onlar islah olur. -2 kökün altında kök altında 4-cü dərəcədən 27-də 4-lə 2 getdi. kvadrat kökün altında 27 qalır. Kvadrat kökün altında 27 də 3 kök adlı 3 deməkdir. Digər tərəfdə də köklən kvadrat gedir, sadəcə çıxaq kök altlı 3. üstə gəl 1 qalır. Məxrəcdə də deməli yenə kök altlı 27, 4-cü dərəcədən çıxaq kök altlı 2 kök altlı 3 + 1 var. Surətdəki ifadədən 2-ni ortaq vuruq çıxardacam kök altlı 4-cü dərəcədən 27 - kök altda 3 kök altda 3-dən kök altda 3 çıxanda 2 kök altda 3 üstəgəl 1 və artıq görürük ki məxrəcdə də həmin ifadə var. Məxrəcdəki və surətdəki ifadələr bir-birindən ixtisar gedir və cavab qalır 2. Deməli 5-ci 15-ci sualı yazdık biz. 15-ci sualda cavabımız olacaq burda artıq biz ə, verilən ifadəni əvvəlcə x-i qəbul etsək və x-i kvadratı 100-ə yüksəltmişik üçün 2-ni x kvadratı kimi götürsək, deməli x-i tapanda kök altda 2 yazmalıyıq. Yəni 15 olacaq cavabımız A variantı. Yəni, çünki biz bu ifadəni əvvəlcədən kvadratı yüksəltdirib həll etmişdik. Aldığımız qiymət bizdən soruşulan ifadənin kvadratıdır. Yəni cavab kök altda 2-dir. Keçək 16-cı suala. 16-cı sualda da x-ə qiymət veribdi və x-in həmin qiymətini biz Verilən ifadədə yerinə qoymalıyıq. Bunun üçün ilk öncə sadələşdirmə aparaq. Deməli, ilk öncə burada 1 bölək x + 1 yazırıq. Yəni məxrəclərdə, ayrı-ayrı məxrəclərdə yazacağıq. x + 1-də kök altda 1 / x / x - 1-də 1 / x - 1-də kök altda 1 - x + 4 kök altda 3 = 1-ci və 3-cü kəsrləri bir hesablayırıq. x kvadrat - 1-də ortaq məxrəcə gətirdik. x - 1 / x + 1 1-lə 1 burada ə, ə, əlbəttə ki deməli islah olacaq. Sadəcə ki, x qalır surətdə. + deməli digər 2 kəsri də bir hesablayacaq. Sadəcə onları birinci sadələşdirməliyik. 1 bir bölünsün kök altda x + 1. Çünki x + 1 kök altda x + 1-in kvadratı olduğu üçün elə 1 bölünsün kök altda x + 1 qalır. Digərində də 1 - x yazsaq, qabağa mənfi çıxarsaq, kök altda 1 - x-də 1 alınacaq / 4 kök altda 3 bərabər qoyaq. İlk, ikinci birinci ifadə 2x bölünsün x2 - 1-dir. Ə, digər if, ə, ifadələri də biz ortaq məxrəcə gətirsək kök altında 1 - x kvadratında kök altında 1 - x - kök altında x / 1 olar. x / 1 + 4 kök altında 3. İndi qiymətləri yerinə qoyaq. Birinci ifadədə yerinə qoyacaq hələ ki. Bu ifadədə deməli x-in 2-də kök altında 3 qiymətini qoysaq 2 * 2-də köklü 3 bölünsün e, deməli 2-də kök altlı üçün kvadratı da birbaşa yazaq 4-də 3 - 1. Hesablayanda görürük ki, kök altlı 3 bölünsün -4-də 1, yəni -4 kök altlı 3 alınır. Yəni bir sözlə bu birinci ifadənin qiyməti sonuncu 4 e, kök altlı 3 ifadə ədədi ilə əks e, işarəli olduğu üçün islah olacaq və sadəcə bizdə ortada dura bu ifadə qalır. Həmin ifadənin də qiymətini hesablamaq üçün ə, belə bir ə, iş görə bilərik. Deməli kök altında 1 - x + kök altında x + 1-ə bir t desək, hər tərəfi kvadrata yüksəltsək 1 - x + x + 1 - 2 kök altında 1 - x kvadrat bərabərdir t kvadrat. Orda x-lər gedəcək və deməli t kvadrat bərabərdir 2 - 2 vur kökün altında 1 - 4/3 deməli 4/3 olur 1 - 4/3 1 - 4/3 aha deməli 1-dən 4/3 çıxanda bizə verir 4də 1. 4də 1-dən kökdən 1/2 çıxıb, 2-ni də 1/2-ə vursaq 1, 2-dən 1 çıxanda 1 verir. Deməli, t kvadratının qiyməti 1 olur. T kvadratının qiyməti 1-dirsə, biz də burada T-yə deməli qiymət götürəcəyik, T-yə ya -1 götürməliyik ya da müsbət 1 götürməliyik. Əlbəttə ki, ə, deməli bizə ə, həmin ifadə, bizdə verilən bu ifadə kök altında 1 - x api təqisdə gəl yazmışam bunu düzəldim. Çıxaqlandı misalın özü. Kök altında 1 - x əlbəttə ki, kök altında 1 + x-dən kiçiyədə olduğu üçün t-nin 0-dan kiçikdir. Yəni bu ifadə 0-dan kiçikdir. 0-dan kiçik olduğu üçün əgər t kvadratın qiymətini biz 1 almışıqsa, t-yə götürməliyik -1. Yəni surətdə olan ifadənin qiyməti -1-dir. Yaxşı, yazaq yerinə deməli -1 bölünsün sürətdə yazırıq -1, -1 bölünsün kök altında 1 - x kvadrat. 1 - yenə 4/3. -1 bölünsün 1/2 cavab verir -2. Yəni 16də olacaq cavabımız D variantı. Keçək növbəti 17-ci suala. 17. sağ tərəfi siləy 17-də. Deməli, verilmiş ifadə ifadənin qiyməti 0.5 olarsa n-in qiymətini tapmalıyıq. Gəlin 1 kökünün altına yazaq, çünki hamsı kvadrat kökdür. 1-dən 1/3 çıxanda 3/2 verir. 1-dən 1/4 çıxdıq 4/3, 1-dən 1/5 çıxdıq 5/4 və s n/1-də n^1-1 = deməli 0.5. Görürük ki, burada 3-n 3, 4-n 4, 5-n sonrakı kəsrin surətində deməli 5 olduğu üçün ixtisar gedir. Eləcə də n-dən əvvəldə deməli n-də 1 kəsr, deməli məxrəci n olan kəsr olduğu üçün surətdəki n də gedir. Sadəcə 2 və n+1 qalır. Deməli yazırıq kök altında n+1 də 2 bərabərdir 1/2-ə. Hər tərəfi kvadrata yüksəltsək 2/n+1 bərabər 1/4-ə. n+1 bərabər 8-ə, n də bərabər olur 7-yə. Deməli 17 də olur cavabımız, E variantı. Keçək 18-ə. 18-də 18 verilmiş ifadəyə bir x deyib, hər tərəfi kvadrata yüksəldik. Deməli x kvadrat bərabərdir 1-ci in kvadrat 4 - kök 13 / 3, 2-ci in kvadrat 4 + kök 13. 1-ci ilə 2-cinin hasili və kimislidir. Bunlar da bir-birlərilə kvadratlar fərqi əmələ gətirdiyi üçün hasilləri 4-ün kvadratı - kök 13-ün kvadratı yaza bilərik. Məxrəcdə də eləcə 4 + kök 13, deməli 3 olur. Bərabər qoyaq. kök 13-lər deməli burada ə, İslah oldu. 4 üsgel 4, 8 üsgel 2 kök altında 16 - 13 bölünsün 4 üsgel kök altında 3. Demə, 2-ni ortaq vuruq çıxartdıq. 4 üsgel kök altında 16-dan 13 çıxanda bizə verir 3. Bölünsün 4 üsgel kök altında 3. Burdakı ifadələr ixtisar gedir, cavab 2 qalır. Biz x kvadratını almışıq. Başda x kvadratını x ilə işarələmişdik. Bizdən ifadə istədilən ifadəni. Deməli, əgər x kvadrat 2dirsə x-in qiyməti olacaq kök altda 2, 18 də olar. Cavab C variantı. 19-cu suala keçək. 19-da. Keçək 19-cu suala. 19-da ilk öncə mötərizənin daxilində bir az sadələşdirmə aparaq. Deməli x vur ıı, kök altda Deməli, 3-cü dərəcədən x - 1 məxrəcdə yazırıq. Kök altında 3-cü dərəcədən x də + 1-in kvadratı + x - 1. E, digərini də yazaq, 3-cü dərəcədən x² - 1-ə kvadratlar fərqi tətbiq edirik. x + 1 x - 1. Ancaq kvadrat olduğu üçün elə birbaşa x + 1-in kvadratı kök altında 3-cü dərəcədən x - 1-in kvadratı yazmalıyıq. Kvadrata yüksəltdik həm də üzərində -3 * x - 1 = Deməli bizə verilən ifadəni ortaq məxrəcə gətirəcəyindi. Mövtezənin daxilindəki ifadə ortaq məxrəc olaraq 3-cü dərəcədən x + 1-in kvadratı * kök altda 3-cü dərəcədən x - 1-in kvadratını yazırıb. Deməli birinci kəsrin surətini biz vururuq kök altında 3-cü dərəcədən x - 1-in kvadratını. Onda ıı, bu x-i kökün altında yazılsa, deməli həmin bu iki ifadə kökün altında yazılsa 3-cü dərəcədən x - 1-in kubu olar. Orada da artıq bilirik ki, x qarşıdakı x qalır, yəni birinci x qalır. x - 1 çıxır kökün altından. Stəğəl x - 1. Aha. Qüvvətində -3 Deməli bura x - 1 bərabərdir. Yenə surətdə ə, sadələşdirmə aparaq. Deməli x2 - x + x - 1 məxrəci də artıq yaza biləri 3-cü dərəcədən kökünün altında ə, deməli x2 - 1-in kvadratı qüvvətində -3 var. Vuraq x - 1 bərabərdir. X-lər burada islah olur x kvadrat - 1-in e, deməli mənfi üç olduğu üçün yerlərini dəyişək. Surətinlə məxrəcin yerini dəyişək olsun. x kvadrat - 1-in kubu, x kvadrat - 1-in kubu e, surətdə olsun. Deməli x kvadrat - deməli 3-lə kökün dərəcəsinə görə 3 getsə, deməli x kvadrat - 1-in kvadratı. Mənfiyə görə də surət məxrəcin yerini dəyişdirdik. Vuraq x - 1 Artıq burada da deməli x kvadrat minus 1-in kvadratı ilə məxrəcdə 3 dənədən ikisi getsə qalır x minus -1, -1. 1 bölünsün x kvadrat çıxıq 1. Onda deməli yazırıq x minus -1. -1, 1 bölünsün x minus 1 vurax x plus 1. X minus 1-lər ixtisar gedir 1 bölünsün x plus 1. Deməli 19-da aldıq 1 bölə x plus 1, E variantında var, cavabımız olur E variantı. Keçək növbəti 20-ci suala. sağ tərəfə silək 20-də 20-də verilən deməli kəsrləri biz ortaq məxrəcə gətirə bilərik. Gəlin ortaq məxrəcə gətirək görə nə alınır. Deməli 1/√6 2/√6 lap belə yazaq kvadratlar fərqi tətbiq etmək üçün məxrəcdə yazaq 1/√x + √2 və 1/√x - √2. Birincini deməli vuracağıq biz kəsrin məxrəcinə. Vursaq nə alınar? Onu da yazaq. Deməli √2 / 1 sonra çıx deməli 2 - √2. Sonra ə, deməli üstəgəl kök altı 2x və üstəgəl kök altı x. Birincinin ikincinin məxrəcinə vurduq. Birincinin sürətini də ikincinin sürətinə, birinci də məxrəcinə vuraq. Kök altı 2 - 1. Deməli ə, sonra üstəgəl 2 - kök altı 2 üstəgəl kök altı 2x və çıxıq kök altı x. Aha. Hələ ki ikinci ifadəni yazmıram. Birinci ifadədən deməli, getdi, bir az sadələşdirmə aparaq. Deməli -2 2-nə getdi, 1-nə 1 gedir. Kök altdakı kök altda 2-nə getdi. -√2 √2-nə getdi. √x-lər getdi. Sadəcə 2√x 2√2x qaldı. Aha. Bunu belə yazdıq. Sonra deməli Burda qalacaq. Deməli, bu birinə də kvadratlar fərqi tətbiq eləyir. Deməli, birinciyin yerində dursun a, a-nın yerində dursun 1√x, b-nin yerində dursun √2. Yenə deməli, birinci a-nın yerində digər mötərizədə yenə durubdur a. Burda da b-nin yerində durur yenə √2. Olur a² - b², yenə yazırıq 1/√x² - √2² Son indi vuraq. 2-ci kəsri artıq yaza bilərik. √x-də ortaq ə, məxrəcə gətirsək x-çıx, deməli 2-ci kəsri burada yazacağıq. x-deməli x/2√x - 1 = 2√2*√x ortaq deməli kvadratda yüksəldik kvadratda yüksəltdik məxrəci 1 üstəgəl 2 kök altında x üstəgəl x - 2 deməli 1 üstəgəl 2 kök altında x üstəgəl x - 2 ora kök altında x də x üstəgəl 2 kök altında x - 1 Sonra burada kök altlı x-lər getdi. 2 kök altlı 2 vur x + 2 kök altlı x - 1. Məxrəcdə də 1-in mənfikini hesablasaq bizə verəcək x + 2 kök altlı x - 1. Bunlar da bir-birindən gedir və cavabda verir 2 kök altlı 2. Ə cavabımız olacaq 20-də D variantı.